yəni əl yeri verməmək üçün Talışda deyirlər dastək. Dastək onlara verməmək üçün sən Azərbaycan hökuməti ən elementar məsələlərin həllinə keçməlidir. Siz dediniz vətəndaşların hüquqlarını dövlət həll etməlidir. Bu qədər yəni Ataxan bəy. Bəli. Onun problemlərini dövlət həll etməlidir. Mən çox təşəkkür edirəm. Digər bir dostumuz da var, icazə verin ona söz verim. Buyurun Mürvət bəy. Salam Teymur bəy. Salam qardaş, salam. Teymur bəy, sizi salamlayıram. Çox sağ olun. Dəyərli Ataxan müəllimi salamlayıram. Ataxan müəllim Azərbaycan ölkəsinin görkəmli bir nümayəndəsidir. Mən hal-hazırda Azərbaycandan, Bakıdan, Xəzər rayonunun Binə qəsəbəsindən zəng vururam. Ava media kanalından. Mənim əlimdə mənim şəxsiyyətimi təsdiq edən sənəd var. Mənim milliyyətim Talışdır. Mən Azərbaycanlıyam. Ataxan müəllim bizim fəxrimizdir. Ataxan müəllim Niderlandiyada yaşayır. Niderlandiyada bir Nahid qardaşımız da var. Nahid qardaşımı salamlayıram. Onlara bu gün son vaxtlar internet kanallarında bu separatçılı etnik qruplardan söhbətlər gedir. Mən tam bu söhbətlərin əleyhinəyəm. Bugünkü hakimiyyət bu cür etnik qruplardan separatçılıq mövzusundan istifadə edərək əsas o bizim fikrimizi yayındırmaq istəyirlər. Hər kəs Talış, Ləzzi, Türk Milli Müqavimət Hərəkatına üzv olmalıdır. Bizim yeganə yolumuz budur. Mən Milli Müqavimət Hərəkatının üzvüyəm. Hər kəs Milli Müqavimət Hərəkatına üzv olsa, biz tezliklə bu hakimiyyətdən canımızı qurtaracaq. Teymur bəy. Doğrudur bəy, doğrudur. Mən Ataxan müəllimə təşəkkür edirəm. Ataxan müəllimin simasında bütün ziyalılarımıza təşəkkür edirəm. Hər kəsdən xahiş edirəm. Milli Müqavimət Hərəkatına üzv olun. Doğru. Sağ ol bəy, çox təşəkkür edirəm. Bu arada onu da xatırladım ki, Ataxan bəy, bizim yüzlərcə Talış millətindən, Ləzgi millətindən avar və müxtəlif millətlərdən ona hətta tat, burada bir yazı qardaşımı mən tatam, onu da mən çoxdan tanıyıram, bizim o da üzümüzdür. Yəni, üzvlərimiz var. Ona görə mən bu üzvlərimizin hamısına çox təşəkkür edirəm. Var olun, bəylər. Çox sağ olun zənginizə görə. Buyurun, Ataxan bəy. Siz həqiqətən çox gözəl izah elədiniz o milli sözünü. Yəni, o milli sözü vətəndaş mənasındadır. Yəni, vətəndaş müqaviməti hərəkatı bu. Mən də hesab edirəm ki, pozitiv